televiziyalar hamısı həmkarddılar və onların bu saat mübarizə apardığı əsas düşərgə sosial şəbəkələrin formalaşdığı cəmiyyətdə öz yerini qoruyub saxlamaqdır və sosial şəbəkələrin şantajı altında girməməkdir. Unutmaq olmaz ki, sosial şəbəkələr televiziyaları tənqid edəndə elə televiziyada tənqid elədikləri verilişlərin parçalar əsasında populyara qazanırlar və onların iküzlüyü qabağında duruş gətirmək, mərdlik nümayiş etdirmək və onlara öz yerini göstərməkdən ibarətdir.